Dəyərli izləyicilərimiz, hal-hazırda Ağcabədi rayon Mərkəzi Xəstəxanasındayıq. Bu günləri 17 mart 2022-ci il sünnət aksiyamız davam edir. 3 uşaq hal-hazırda burada əməliyyat şöbəsinin qarşısında gözləyir. İnşallah. Və bunların biri, uşaqların adlarını deyin, Zəhmət olsa. Adəm. Familiya. Qarayev Adəm. Qarayev Adəm. Elməddin oğlu. Qarayev Akif Elməddin oğlu. Qasımzadə Nihat Əlvan oğlu. Bu üç uşaqda biri Həsənov Şəhid Xanoğlanın adına, biri Mübariz İbrahimovun adına, bir şəhidimiz də Atayev Tariyerin adına sünnət olunur. Allah canlarını sağ eləsin. Böyük kişilərdən olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Sizlərə də mən təşəkkürümü bildirirəm ki, çox sağ olun ki, bu aksiyaya qoşulmuşsunuz. Çox sağ olun, var olun. Əziz izləyicilərimiz, hal-hazırda Ağcabədi rayonu Mərkəzi Xəstəxanasındayıq. 18 mart 2020-ci il tarixdə sünnət aksiyamız davam edir. Və Hindak qəsəbəsindən də şəhid Mobil Quliyev adına, Məzahir oğlu adına bir uşağı da sünnət etdiririk. Məmmədov Akşin Samir oğlunu Hindak qəsəbəsindən bu günləri inşallah sünnət edəcəyik. Allah can sağlığı versin, uğurlar arzulayıram.